Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Ermənistan Silahlı Qüvvələrinin bölmələri oktyabrın 20-ci gecə saatlarında Basarkeçər rayonunun Günəşli və Yuxarı Şorça yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqelərdən ordumuzun Daşkəzən rayonunun Astaf Kəlbəcər rayonunun Zəylik və Molla Bayramlı yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqelərini müxtəlif çaplı silahlardan fasilələrlə atəşə tutub. Bir qaz xəbər verir ki, bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Bundan əlavə Kəlbəcər rayonunun Zəylik yaşayış məntəqəsi istiqamətində bölmələrimizə təminat daşıyan bir ədəd KAMAZ markalı avtomobil də Ermənistan hərbi bölmələri tərəfindən atəşə məruz qalıb. Texnikaya zərər dəysə də şəxsi heyət arasında xəsarət alan olmayıb.